Salamlayıram herkesi. Gündemde olan bir mesele de var ki, milletvekillerimizi 47 günlük, lap olsun 47 olmasın 40 günlük, 41 günlük istirahate yola salan da her birini hesabına pul oturdu, yatırdılar. 21 bin, 18 bin, ne bileyim 16, 17. Fazıl Mustafa'nın kartına diyeyim hesabına ise 14.910 manat pul 30 rublar koyuyorlar. Ve Fazıl Mustafa'nın bir fotosuna rast geldim. Üstünde de yazılı ki 14.910 manat, yani azeyinle deli de manat, 1000 manat alan, yani 14.910.000 manat alan Fazıl Mustafa narazılığı edip neden? Deyip ki deputatın maaşını yoxdur. Fazil benim hansı deputatın maaşını yoxdur? Hansı deputatın maaşını yoxdur? Ve niye yoxdur? 14.910 manat azeyinle aldızda düzdü. Ev yoxdur. Bunun 4.910 manatını xərcləyib 10 minə məncə bir maşın almaq olar. Məsəl üçün. Deyirsiniz ki, deputatlar rayona gidende benzin vermirlər. Öz pullarından maşına benzin vururlar. İnandırıcı değil. Fazil Məlim, hansı deputat rayona gidip, ne bileyim, gidip Şamaxınkadan ya avtovağzaldan, beynəlxalq avtovağzaldan maşına bir taksiye oturup, deyip ki, ben apar filan rayona, çıxardım yol pulu verip. Olur mu böyle bir şey? Milletvekili rayona gidende o çok maşınlar, bir maşın yok, 15 maşın hazırdır getmeye. Azından siz hansı rayona gideceksinizse icra hakimiyetine bir zeng vurursunuz, bir telefon edirsiniz, hemen onlar size maşın gönderir. Niye göre siz, bak 14.910.000 manat aldığınız bir vaxta bu kadar narazılık edirsiniz. Belki de bunu evvelleri etmişsiniz. Bilmirəm. Ama bunu niye göre məhz, belki siz etmemişsiniz. Ama niye göre sizin ayağınıza yazdılar ve sizin fotonuzun üstüne koydular bunu? Azından bizim milletvekillerimiz hiç neden narazı kalmasınlar. Biznes onların, torpaqlar onların, sexler onların, küçük ne bileyim şirketler onların, küçük müesseler onların, çörek sexleri onların, sabun pişiren sexler onların, ne bileyim meyve, tərəvəzdən şirələr hazırlayan sexler onların, ne bileyim. Niye göre narazısınız bu kadar? Niye? Bak deyin ki yalan deyirsiniz. Bak bir milletvekili deyirsiniz gelsin deyirsiniz ki Sarıxan sen yalan deyirsən. Milletvekillerinin siyasi tertib olunur. İcra başçılarının ay villalar, ay torpaqlar. Özü de bir hektar, iki hektar yoxu. 100 min hektarla torpaqları alıp mənimsiblər. Mesela ben olu bir rayonlara gitmişim bəzi rayonlara. Torpaqlar qalıb da belə. Mal qara evde. Yer yoxdur. O ne bileyim uzun yeçe boynuzlu, küçük boynuzlu heyvanlar, yani koyunları, ineği, buzovu otarmağa yer yoxdur. Deyirəm ki mən torpaqlarınız var. Niyə torpaqlarda aparmırsınız? Bu yazıqdır, günahdır bu malqara. Deyir ki o filankəs millətvəkilindir. Filankəsində. Axı nə kəkini istifadə etməyə qoyursunuz? Nə özünüz? Bu torpaqları da almışsınız. Saxlamışsınız orada. İcazə verin bu kətçi yazıq, bu kətçilər. Bu yazıqlar azından bir özləri əksin, becərsin, bir bəhrəsin görsünlər də. Suları da götürmüşsünüz. Şabranda böyük taxta körpü var. Heç kimə su verilmir orada. Heç kimə. Taxta körpüdə olan, o ambarda olan, taxta körpü su ambarında olan su bəlkə bundan sonra Azərbaycanı neçə il təmin edə bilər o suna. O suyu heç kimə vermirlər. Ondan ancaq nazirlər istifadə edir, millətvəkilləri istifadə edir və məmurlar. Orada digər insanlar var, onlar yazıq deyilmi? Verin də onlar da əksin, becərsin, onların da təsərrüfatı olsun, əkin sahələri var, nə bilim, həyətyanı sahələri var, bağları var, bağçaları var. Niyə bunu etmirsiniz? Edin də bunları, niyə narazı qalırsınız hər şeydən? Biz insanlar 200 manatla dolanırıq. Her yere de giydirin. Bu kadar narazı olmayın da azından.
Yəni siz özünüz dövlətdən bunu deməklə, təkcə sizə demirəm Fazil müəllim, digər millət vəkillərinə də deyirəm. Siz bunu deməklə, etirazınızı bildirməklə dövlətə qarşı çıxırsınız da. Belə çıxır da. Biz və ətrafında olan bizlər 200-300 manatla qayna oluruq. Dövlətdən də çox razıyıq. Məndən bu qədər sarı səfra bağırdım. Azından içərinizdə buğda, arpa, dənəciyi boyda vicdan olsun.